Salam. Koronavirus infeksiyasının Azərbaycan ərazisində yarada biləcəyi təhlükənin qarşısının alınması məqsədi ilə Təhsil Nazirliyinin müəssisələrində təlim, tədris, tərbiyə prosesləri aprel ayının 30-una qədər dayandırılıb. Buna görə biz dərsləri məsafədən idarə edərək onlayn şəkildə evdən keçəcəyik. Gənclərin çağırışa qədərki hazırlıq fənninə mövzu nömrə 5. Qarnizon qaravul xidmətinin təşkili və saatların vəzifələridir. Azərbaycan Respublikası Silahlı Qüvvələrinin Qarnizon Qaravul Xidmət Nizamnaməsi 20 sentyabr 1994-cü ildə 886 saylı qərarla qəbul olunmuşdur. Bu nizamnamədə qarnizon və qaravul xidmətlərinin təşkili, həyata keçirilməsi qaydaları izah edilir. Həmçinin qarnizonun vəzifəli şəxslərinin bu xidmətləri yerinə yetirən hərbi qulluqçuların vəzifələri müəyyən olunur. Azərbaycan Respublikası Silahlı Qüvvələrinin və Azərbaycan Respublikası qanunvericiliyində nəzərdə tutulmuş digər qoşun növlərinin bütün hərbi hissələri, hərbi məktəbləri, qərargahları, idarə və müəssisələri bu nizamnaməni rəhbər tutmağa borcludurlar. Qaravul xidməti. Qaravul xidməti döyüş bayraqlarının, silahların, döyüş texnikasının və digər texnikanın döyüş sursatının, partlayıcı maddələrin, başqa əmlakın saxlandığı yerləri, digər hərbi və dövlət obyektlərinin etibarını mühafizə etmək üçün, həmçinin qabaq və intizam xarakterli hərbi hissədə saxlanan həbs edilənləri və məhkumları mühafizə etmək üçün nəzərdə tutulmuşdur. Hər bir hərbi qulluqçu qarnizon və yaxud qaravul xidməti yerinə yetirən şəxslərə kömək etməlidir. Patrul yaxud qaravul heyətində kimisə xidmət pozduğunu görən hərbi qulluqçu bu barədə qarnizon komendantına, qaravullar növbətçisinə, yaxud qaravul rəisinə və onun bilavasitə rəisinə məlumat verməlidir. Qaravul xidmətini yerinə yetirmək, döyüş vəzifəsini yerinə yetirmək başa düşülür. Qaravul xidməti tələblərinin pozulmasında təqsirkarlar intizam və cinayət məsuliyyətinə cəlb olunurlar. Qaravul xidmətini yerinə yetirmək üçün qaravullar təyin olunur. Döyüş bayraqlarının, hərbi və dövlət obyektlərinin mühafizəsi və müdafiəsi, həmçinin qabaqlıqda intizam taborunda saxlanan şəxslərin mühafizəsi üzrə döyüş tapşırığını yerinə yetirməkdən ötürü təyin edilmiş silahlı dəstə qaravul nəfərləri adlanır. Hərbi and qəbul etməmiş, gənc əsgərlər proqramını mənimsəməmiş, xəstələnmiş, nalayiq hərəkətlərə görə barəsində tədqiqat aparılan, həmçinin insan cəza çəkməkdən ötürü hərbi qulluqçuların qaravula təyin olunması qadağandır. Daxili qaravul bir hərbi hissənin obyektlərini mühafizə və müdafiə etmək üçün təyin edilir. Hərbi hissənin qərargah rəisi hər ay üçün qaravullar cədvəlini tərtib edir və hərbi hissə komandir tərəfindən bu cədvəl təsdiqlənir. Hərbi hissənin qərargahı bölmənin qaravula getməsindən 5-6 sütə qalmış bölməyə məlumat göndərir ki, həmin gün həmin bölmə qaravulda olacaq. Qaravulların ayrı cədvəlində postların dəyişilmə sxemi və yaxud da qaravulun tərkibinin dəyişilməsi barədə xəbərdarlıq əvvəlcədən olunur. Qaravul rəisi obyektlərdə 5 və daha artıq post olduqda zabitlərdən yaxud da ki, gizlilərdən təyin olunur. 5-dən az olduqda isə çavuşlardan təyin olunur. Xüsusi əhəmiyyətli obyektləri mühafizə edən postlarda isə postun sayından asılı olmayaraq zabitlər təyin olunur. Hərbi məktəblərdə isə postların sayından asılı olmayaraq postlara qaravul rəisi yuxarı kursantlarından təyin oluna bilər. Qarnizon qaravul xidmətinə isə hökmən zabit təyin olunur. Hərbi hissə komandirinin qərarı ilə qaravul rəisinə çavuşlardan ibarət köməkçi təyin olunur. Qaravul rəisinə köməkçi təyin olunmadığında onun vəzifələrini dəyişdirici yerinə yetirilir. Qaravul tərkibində qaravul itlər postları olduqda it bələdçiləri başçılarından qaravul rəisinin qaravul itləri xidməti üzrə köməkçi təyin olunur. Qaravul heyətinə çavuşlardan, baş əsgərlərdən və yaxud da ki, yaxşı hazırlanmış əsgərlərdən dəyişdiricilər təyin olunur. Postların sayının asılı olmayaraq, dəyişdiricilər elə hesablanır ki, postlar arasındakı məsafə dəyişdirildikdə 40 dəqiqədən artıq olmasın. Postların sayından və yerindən asılı olmayaraq, dəyişdiricilərin miqdarı ilə hesablanır ki, hər bir dəyişdirici postlara 5 nəfərdən çox saatlar qoymasın və postları gedib gəlmək vaxtı 40 dəqiqədən artıq olmasın. Qaravullar bir neçə dəyişdirici təyin olunduqda dəyişdiricilər 1-ci, 2-ci, 3-cü dəyişdirici kimi adlanır. Qaravul əgər bir postdan ibarətdirsə, dəyişdirici təyin olunmur, dəyişdiricinin vəzifəsini qaravul rəisi öz yerinə yetirir.
Qaravul nəfərləri əsker və matroslardan təyin olunur. Qaravula əskerlər çatmadıqda həmin postlara çavuşlar təyin oluna bilər. Lakin postların bütün növbəsi, həmin postun bütün növbəsi çavuşlardan ibarət olmalıdır. Dəyişdirici həmin çavuşdan vəzifəcə aşağı ola bilməz. Bərabər və yaxud da ki, yuxarı ola bilər dəyişdiricinin vəzifəsi. Postların üst qarşıda mühafizəsini təşkil etmək üçün 3 növbəli və yaxud ki, gecə xidmət aparmaq üçün 2 növbəli saatlarla təyin olunur. Qalbı vaxtında isə çıxarıcılar 10-15 dustaq üçün təyin olunur. Bölükdən təyin olmuş qaravul xidmətinin hazırlığına bölük komandiri şəxsən özü məsuliyyət daşıyır. Hər bir mühafizə olunan obyektin xüsusiyyətlərini nəzərə alaraq qaravulun şəxsiyyəti ilə praktiki məşğələlər xüsusi ayrılmış yerlərdə keçirilir. Hərbi sənqərəgah rəisləri qaravulun xidmətə getməsinə üstdə qalmış postlar cədvəlini və qaravulun tərkibini bölmə komandirinə verməyə borcludurlar. Həmin sənədlər öyrənildikdən sonra isə qərargaha qaytarılmalıdır. Qaravula təyin olunan hərbi qulluqçular mələdə gedəsi gündən qabaqçı gecə heç bir xidməti yerinə yetirməməli, yaxud da ki, məşğələyə və işə cəlb olunmamalıdırlar. Qaravulun şəxsiyyətə mələdə getdiyi gün, günün nizam qaydasında göstərilən vaxtda xidmət yerini yerinə yetirməyə hazırlaşmaq, vəzifələrini bilməsi, silah və rəftar bacarığını yoxlamaq, istirahat üçün 3 sutkadan az olmayaraq vaxt verilməlidir. Qaravula təyin olunan bölük və yaxud tabur komandirinin vəzifəsidir ki, mələdə getmə ərəfəsində postlar tabirinə əsasən qaravulun şəxsiyyətinin seçilib yerləşdirilməsini yoxlamaq, qaravulun şəxsiyyətinin hazırlanması üzrə məşğələ aparmaq, onların öz vəzifələrini bilməsini yoxlamaq, qaravulun şəxsiyyətinin dəyişməyə göndərilməsindən əvvəl silahların və döyüş patronlarının vəziyyətini, hər bir hərbi qulluqçunun zahiri görkəmini yoxlamaq, həmçinin postlar cədvəlini doldurmaq və imzalamaq, qaravulun vaxtını dəyişmə göndərilməsini təmin etməkdir. Qaravullar dəyişməyə getməzdən 15 dəqiqə qabaq xidməti yerinə yetirməyə hazır olmalı və qaravul rəislərinin tabirliyini qəbul olmalıdırlar. O vaxta qədər qaravul rəislərinin vəzifəsidir ki, döyüş patronlarını alıb şəxsiyyətə paylamaq, magazinləri düzgün doldurulmasını yoxlamaq, postal cədvəli üzrə qaravulun tərkibini yoxlamaq, silahları yoxlamaq, geyinin və ləvazimatın sazlığını yoxlamaq, qaravulun hazırlığı haqqında bölüş və yaxud tabur komandirinə məlumat verməkdir. Saatlar toxunulmaz şəxsdir. Saatların toxunulmazlığı hüququnu və şəxsi ləyaqətin qanunla xüsus qorunmasından, ancaq müəyyən şəxsləri qaravul rəisinə, qaravul rəisinin köməkçisinə və öz dəyişdiricisinə tabe olmasından, vəzifəsi ilə müəyyən edilmiş tələblərin bütün şəxsi heyət tərəfindən sözsüz yerinə yetirilməsindən ibarətdir. Saatları ancaq qaravul rəisi, qaravul rəisinin köməkçisi və dəyişdirici postuna çıxara bilər. Qaravul xidmətini yerinə yetirmək üçün saatlarla təyin olunur. Saatlar ona tapşırılmış postu qorumaq və müdafiə etmək üçün döyüş tapşırığını yerinə yetirən silahlı qaravul nəfəridir. Post isə saatlara qorumaq üçün və müdafiə etmək üçün tapşırılmış obyektlər və həmçinin saatların vəzifəsini icra etdiyi yer adlanır. Postun təhvil təslimi. Postun təhvil təslimi zamanı hər bir nasazlıq, hasarların, yaxud möhürlərin, blomların, qıfırların, qaytaranların, qapıların, pəncərlərin zədələnməsi və ya möhürlərin onların izlərinə, postlar tabirinə göstərilən saylarına uyğunsuzluq, həmçinin mühafizə olunan döyüş texnikasının sayının uyğunsuzluğu aşkar edilərsə, dəyişdirici postun təhvilini dayandırır, qaravul rəisini çağırır. Postları yeni qaravul qəbul etdiyi zaman belə hallar baş verdikdə, köhnə və yeni qaravul rəisləri çağırırlar. Postun təhvil təslimi qurtardıqdan sonra saatlar və postu qəbul etmiş qaravul nəfəri mühafizə olunan obyektin əks tərəfinə üzlərini tutaraq dayanır və növbə ilə məlumat verirlər. Məsələn, yoldaş Çavuş. Əsgər Piriyev filan nömrəli postu təhvil verdi. Yoldaş Çavuş Əsgər Bəliyev filan nömrəli postu qəbul etdi. Məlumat verib dəyişdiricidən göstəriş aldıqdan sonra saatda silahını sinəsinə keçirdi və postu vəzifəsini yerinə yetirməyə başlayır. Qaravul nəfərinin saatlar vəziyyətinə keçməsi onun postun qəbulu haqqında məlumatı ilə təyin olunur. Saatdarlar obyektlərin mühafizəsini onun ətrafındakı bayır və daxili hasarlar arasında patrulluq etməklə və yaxud da ki, hasar olmayan anbarların, saxlanıcıların ətrafında dolanmaqla və ya müşahidə qülləsində müşahidə etmək yolu ilə həyata keçirirlər. Ayrıca obyektlər hərəkət etməyən saatdarlar tərəfindən mühafizə edilə bilər. Saatları qadağandır. Yatmaq, oturmaq, nəyisə söykənmək, yazmaq, kitab oxumaq, mahnı oxumaq, danışmaq, təbii ehtiyaclarını yerinə yetirmək, papiros çəkmək, kimdənsə nəsə almaq, kiməsə nəsə vermək, zərurət olmadıqda patron-patronun yuvasına yeritmək qadağandır.
Siqnalizasiya məntiqlərinin qarşısından keçdikdə isə qısa müddətə dayanaraq siqnalı verirlər. Qış vaxtı saatlarla xizək hərəkət edə bilərlər. Əgər görmə şəraiti yaxşıdırsa, saatlarla qüllədən həmin qorduqları obyekti müşahidə edə bilərlər. Saatlarlara kömək məqsədi ilə bütün qaravul otaqlarında oyaq və istirahət edən növbələrin qaravul nəfərlərindən ehtiyat qrupları təşkil edilir. Döyüş həyəcanı siqnal zamanı isə onlar qaravul rəisinin və yaxud onun köməkçisinin komandası altında qaydanı pozulan postda hərəkət edirlər. Ehtiyac olduqda qayda pozulan postda tez çatmaq məqsədi ilə nəqliyyatla təhsil oluna bilərlər. Saatların vəzifəsidir, öz postunu sahib mühafizə və mətanətlə müdafiə etsin, ayaq xidmət etsin, fikrin yayındırmasın, silahını əlindən buraxmasın, ona tabi olduğu şəxslər də daxil olmaq və heç kimə verməsin, təyin olmuş marşrutla hərəkət edərək postun yaxındakı girəcəkləri, hasarları nəzərdən keçirsin, həmçinin siqnalizasiya vasitələrinin sazlığını yoxlasın. Həyatı təhlükədə olsa belə, dəyişilməyincə, öz postundan çıxarılmayınca onu tərk etməsin. Çünki öz başına postu tərk etmək, qaravul xidmətinin zanlama qaydalarının pozulduğuna görə hərbi cinayətə uğraşdırılan hal sayılır. Posta tapşırığın yerini yetirərkən, silahı dolu və həmişə hazır vəziyyətdə saxlasın. Postlar tabelində göstərilən və yer sahəsində işarə qoyulmuş yerdən posta yaxın məsafəyə, qaravul rəisindən, qaravul rəisinin köməkçisindən və dəyişdiricindən başqa heç kəsi buraxmasın. Obyektin hasarında hər hansı bir nasazlığı və öz postu yaxud qonşu postun yaxınlığında hər hansı bir qayda qanun pozuntusunu görərsə, qaravul rəisini çağırsın. Qaravul itinin hürməsini eşitdikdə isə dərhal müəyyən edilmiş siqnalla qaravul otağına xəbər versin. Saatda özünə və qorduğu obyektdə aşkar basqın hiss etdikdə xəbərdarlıq etmədən sırayət etmək hüququna malikdir. Saatlar qaravul rəisi, qaravul rəisinin köməkçisi, dəyişdirici və onlarla birlikdə gəlmiş, yoxlamağa gəlmiş şəxslərdən başqa digərlərinə qadağan olmuş əraziyə yaxınlaşdıqda dur, geriyə dön, sola hərəkət et, sağa hərəkət et deyərək komandalar verir. Posta və yaxud da ki, qadağan olmuş əraziyə yaxınlaşan şəxs bu tələbi yerinə yetirmədikdə saatda uduz səslə dayan, atəş açacağım deyərək xəbərdarlıq verir. Qaydanı pozan şəxs bu tələbi yerinə yetirmədikdə saatda patron yuvasını ötürür və havaya atəş açır. Qaydanı pozan şəxs bu tələbi yerinə yetirmədikdə və yaxud da ki, posta daxil olmağa cəhd göstərsə və yaxud da ki, qaçmaq istədikdə saatlar ona qarşı silah işlədir. Pis görmə şəraitində posta yaxınlaşan şəxsdir. Saatlar dayan, kimdir gələn? Komandası ilə saxlayır. Cavab gəlmədikdə isə dayan atacağım deyir və gələn şəxsi yerə uzanmağa məcbur edir. Saatlar posta baş vermiş qanun pozuntusu barəsində dərhal qaravul rəisinə məlumat verməlidir. Zərurət olduqda saatlar özünü və ya mühafizə etdiyi obyekti müdafiə etməkdən ötürü əlbəyaxa döyüşə girir, süngü yaxud qundaqla cəsarətlə vuruşur. Posta yanan baş verildikdə, saatlar bu barədə müəyyən edilmiş siqnalla qaravul otağına dərhal xəbər verir, mühafizə etdiyi obyektdən müşahidəsini yayındırmadan yanığın söndürülməsindən ötürü tədbir görür. Mühafizə etdiyi obyektin texniki ərazisində, yaxud daxili, xarici hasarları arasındakı olan obyektdə, həmçinin postun yaxınlığında yanğın baş verdikdə, posta öz xidmətini davam etdirir və bu barədə dərhal qaravul otağına xəbər verir. Saatlar qəflətən xəstələndikdə və yaxud ki, xidmət vəzifəsini yerinə yetirmək imkanında olmadıqda qaravul rəisinə məlumat verərək onların gəlişini gözləyir. Postu bu zaman heç vaxt tərk edə bilməz. Təslim və təxirə salınmaz hallarda rabitə və yaxud siqnalizasiya vasitələri işləmədikdə saatlar havaya atəş açmaqla qaravul otağına məlumat verə bilər. Saatlar özünün tabi olduğu şəxslər və yaxud onlarla birlikdə yoxlamağa gəlmiş şəxslərə nizamnama qaydasına uyğun olaraq hərbi salam verməlidir. Bu zaman əvvəl avtomat ayaq üstə atış vəziyyətindən qarşı vəziyyətinə keçirilir. Saatlar döyüş bayrağı postunda öz vəzifəsini azad komandasında yerinə yetirir. Döyüş bayrağına hərbi qulluqçu hərbi salam verdikdə isə fəryad komandasına keçir. Döyüş bayrağını mühafizəyə qəbul edərkən saatlar onu çək olunur, möhürün izlərini də diqqətlə yoxlayır. O döyüş bayrağını qaravul rəisinin şəxsi əmri və yaxud onun iştirakı ilə postdan verə bilər. Döyüş bayrağı qorunan postda hər hansı bir təhlükə olarsa, daşqın, yanğın, hər hansı bir təbii fəlakət baş verərsə, şəxsən saatlarında məsuliyyət daşıyır, o bayrağı götürərək
təhlükəsiz yerə çıxarmalıdır və bu barədə dərhal qaravul rəisinə məlumat verməlidir. Qaravul otağının girəcəyində saatdarlar qaravul otağını müşahidə etməlidir növbə ilə, hər yarım saatdan bir dəyişirlər və qaravul otağını ancaq şəxsən tanıdıqları, tabi olduqları rəisləri buraxa bilərlər. Havanın temperaturu mənfi 20 dərəcədən aşağı və yaxud da ki, kölgədə müsbət 30 dərəcədən artıq olduqda saatdarlar bir saatdan bir dəyişilə bilərlər. Belə hallarda saatların bir saatdan bir dəyişilməsini hərbi sinövbətçisi qərar qəbul edir. Bu halda qaravul rəisi postar cədvəlində hansı növbənin saat neçə dəyişdirilməsi barədə qeydlərini qeyd edir. Saatlar açılmış saxlayıcıda, yaxud maşınların bəyəndiyi yerlərdə, iş gördüyü hallarda öz vəzifəsini postar tabelində göstərilənlərə uyğun yerinə yetirir. Bundan əlavə, alışma təhlükəsi olan saxlayıcıları mühafizə edən saatların vəzifəsidir ki, mühafizə edən obyektlərin yanında heç kəsin papiros çəkməsinə, od qalamasına, atəş açmasına, həmçinin postar tabelində göstərilən məsafədən yaxında nəzərdə tutulmayan işıqlandırıcı cihazlardan istifadə etməsinə yol verməsin. Heç kəsi saxlanacaq postar tabelində nəzərdə tutulmayan ayaqqabı və fənərlə həmçinin soyuq və odlu silahı buraxmasın. Qaravul heyətindən qaravul rəisinin icazəsi olmadan heç kəsin qaravul otağını tərk etməyə ixtiyarı yoxdur. Qaravul otağında sakitliyə riayət olunmalıdır. Oxumaq, çalğı alətlərini ifadə etmək qəti qadağandır. Radio verilişləri ancaq qulaqlıq vasitəsi və qulaq asmaq olar, kitab oxumaq, jurnal oxumaq, dama və şaşka oynamaq olar. Qaravul otağında silahlar və pulemyotlar piramidaya qaraqsız olaraq qoyulur və qaravul otağındakı piramida qıfırla bağlanmır. Tapanca ilə silahlanmış qaravul rəisi isə öz tapancasının üzərindən çıxarmamalıdır. Piramidada olan silahlar ancaq qaravul rəisi və yaxud onun köməkçisinin icazəsi ilə götürülə bilər. Silahlar ancaq qaravul rəisi və ya onun köməkçisi birbaşa nəzarət altında təmizlənə bilər. Silahlar təmizlənən zaman isə sökülmürlər. Bugünkü mövzumuz bu qədər. Sağ olun.